Həmiş olduğu kimi Çağdaş Təhsil Jurnalı öz layihələrini davam etdirir. Biz hal-hazırda Goranboy rayonundayıq. Goranboy rayon Bolsunlu kənd tam orta məktəbinin qabaqcıl və nümunəvi şagirdlərindən biri olan Hüseynin ünvanındayıq. Hüseyn, buyur özünü təqdim et. Abbasov Hüseyn Künyazoğlu, Bolsunlu kəndi tam orta, 2 aylı tam orta məktəb. Və oxuyursan. Şagirdiyəm. Aha, çox gözəl. Hüseyin, məktəbdən çox sevdiyin dərslər hansılardır? Həyat bilgisi, Azərbaycan, daha doğrusu bütün dərslər. Daha doğrusu bütün dərslər. Bəs ən çox sevdiyin müəllimin kimdir? Sinif rəhbəriyim. Sinif rəhbərinin adını deyil? Ballı müəllim. Aha, o biri müəllimlərin hansılardır? Həyat bilgisi, Güldanə müəllim, rəsm müəllimim, xəyalə müəllim. Aha, çox gözəl. Bəs böyüyəndə kim olacaqsan Hüseyin? Mən Polis olmaq istəyirsən. Çox gözəl. Həyatda idealın var mı? Kimə bənzəmək istəyirsən böyüyəndə? Böyüyəndə, məsəl üçün atamdır. Atana bənzəmək istəyirsən. Aha, çox gözəl. Hüseyin, atan haqqında bizə məlumat verə bilərsən mi? Atanın adın, soyadın, atasının adın. Atamın adı Künyazdır. Abbasov Künyaz. Atasının adı Bəylərovlu. Ali təhsil alıb mı? Almayıb mı? Xeyr, almayıb. Təsərrüfat. Fərdi təsərrüfatla məşğuldur. Eləcə də ana haqqında bizə məlumat verə bilərsən mi? Ana fərdi... Cəfərov Aidət, Cəmaləddin qızı. Cəmaləddin qızı. Evdə xanımdır da, yəqin canım. Ailədə neçə uşaqsız Hüseyin? İki. İki uşaqsız. Qardaşın var, bacın var? Qardaşım var. Qardaşının adı nədir? Abbasov Bəylər. Abbasov bəylər, hal-hazırda aldığımız məlumata görə hərbiçidir. Aha, çox gözəl. Biz də Çağdaş Təhsil Jurnalı komandası olaraq Respublika üzərində apardığımız istedad və bilik sorğusuna görə Goranboy rayon Bolsunlu kənd tam orta məktəbinin, 2 saylı tam orta məktəbinin qabaqcıl və nümunəvi şagirdi Abbasov Hüseyn Günyaz oğlunu belə bir fəxri fərmanla tərtif edirik. Buyur Hüseyin, uğurların bol olsun. İnşallah bu fəxri fərman axırıncı yox, axarıncı olsun. Gələcəkdə səni gəlib kameramız vasitəsilə bir ziyalı bir polis kimi, inşallah polis olmaq istəyirdin. Səni polis kimi çəkərik cəmiyyətimizə bir daha yaxından səni tanıtdırarıq. Hüseyin, kameramız vasitəsilə öz təhsil aldığın 2 saylı Goranboy rayon Bolsunlu kənd tam orta məktəbinin 2 saylı məktəbinin də təbii ki müəllim kollektivinə nə söz vermək istəyərdin? Mən burada hamıya salam vermək istəyərdim. Söz verirəm ki, mən müəllimlərimin əziyyətini yerdə qoymayacam. Böyüyüb vətənimin və müəllimlərinin, valideynlərimin başını üzə tutacam. Aha, çox gözəl. Biz də sənin təhsil aldığın Goranboy rayon, Borsunlu kənd, 2 saylı tam orta məktəbinin bütün başda məktəb rəhbəri olmaqla bütün müəllim kollektivini salamlayırıq. Çağdaş təhsil komandası olaraq və onlara çox sağ olun. Deyirik ki, sizin kimi şagirdlər yetişdirirlər. Siz də inşallah böyüyüb gələcəkdə eləcə də müəllimlərinizin, valideynlərinizin və bizim və vətənimizin başın uca tutarsız inşallah, nailiyyətlərin bol olsun, bu fəxri fərman axırıncı yox, axarıncı olsun. Eləcə də neçə belə nailiyyətlərini inşallah səni çəkərik, kameramız vasitəsilə səni yaxından cəmiyyətimizə tanıtdırarıq. İndi isə sözü verək Hüseyin balamızın anasına. Buyurun xanım, özünüzü təqdim edin. Cəfərova Aidə, Cəmaləddin qızı. Aha, öz övladınıza ürək sözləriniz nə olacaq kameramız vasitəsilə çatdırasız? Hüseynə həməşə dəstərində uğurlar, birinci yerdir. Görmək istəyərdik. Gələcəkdə atasının, anasının başını uca iləsin, vətəninə layiqli evlad kimi böyüsün. Aha, çox gözəl. Buyurun, Künyaz bəy, özünüzü təqdim edin. Mən Abbasov Künyaz Bəylər oğlu. İstəyərdim ki, mən o evladı
məktəbində həmişə kimi yaxşı oxusun, müəllimlərin başını cələsin. Çox gözəl. İstədiyi kimi öz biliyini həmişə yaxşı artıra bilsin ki, bu istədiyini həyata keçirdə bilsin. Məqsədən çata bilsin. Ona görə də özü istəyirdi ki, deyir, oxuyub polis olacaq. Mən də istəyərdim ki, yəni məktəblərində həmişə yaxşı oxusun. Valideynlərin başını həmişə uca tutsun. İnşallah. Arzusuna çatsın. Biz də Çağdaş Təhsil Jurnalı komandası olaraq sizin kimi valideynlərə dərin təşəkkürümüzü bildiririk ki, belə bir övladınız var. İnşallah övladınız böyüyüb, fəxriniz olar, vətənimizin fəxri olar. İnşallah səsin daha da yüksəklərdən gələr inşallah. Çox sağ olun. Lisə sözü verək Hüseyin Balanın xalası Samirə xanıma. Samirə xala, buyurun öz bacınız oğluna ürək sözlərinizi deyin. Mən bacım oğluna birinci həyatda can sağlığı arzulayıram. Böyüsün, yekə oğlan olsun. Həyatda öz yolunu gözəl seçsin. Seçib də bu gələcəkdə polis olmaq istəyir. Vətəninə, millətinə layiqincə xidmət eləmək istəyir. Qoy bunu arzusuna çatsın. Həyatda bütün gözəlliklərindən qismətində olsun. Zehni açıq, uğru bol olsun. Həyatda bütün arzularına çatmağı mən bunu arzu edirəm. Çox gözəl. Allah sizin kimi xaladan da, eləcə də valideynlərindən də razı olsun ki, belə bir, necə deyərlər, şagird hazırlaşdırırlar. Şagird də inşallah böyüyüb, etimadınızı doğrulurlar. Doğrulurlar, inşallah. Aha, çox gözəl. Çağdaş Təhsil Jurnalı həmişə olduğu kimi öz layihələrini davam etdirir. Biz hal-hazırda Goranboy rayon Bolsunlu kənd tam orta məktəbinin qabaqçıl və nümunəvi şagirdlərindən biri olan Sevginin ünvanındayıq. Sevgi, buyur, özünü təqdim et. Mən Xambıdaqova Sevgi Elşən qızı, 2 saylı, Goranboy rayon Bolsunlu kəndi 2 saylı tam orta məktəbində oxuyuram. Aha, çox gözəl. Sevgi, məktəbdə ən çox sevdiyin dərslər hansılardır? Riyaziyyat və ana dili. Riyaziyyat və ana dili. Çox gözəl. Bəs ən çox sevdiyin müəllimlərin hansılardır? Ən çox sevdiyim müəllim Xəyalə müəllim, bir də Nuridə müəllim. Xəyalə müəllimə və Nuridə müəllimə. Çox gözəl. Sevgi, böyüyəndə kim olmaq istəyirsən? Hansı peşəni seçmisən özün üçün? Həkim olmaq istəyirsən, cərrah olmaq istəyirsən. Çox gözəl. Sevgi, belə deyək də, həkimlik peşəsi özün bilirsən, özü böyük bir şərəfli peşədir. Ona heç hər insan bir, yəni qadir ola bilmir. Sən necə, ona qadir ola biləcəksən mi? Bəli. Aha, inşallah səni də biz gələcəkdə kameramız vasitəsilə bir şərəfli bir həkim kimi çəkilişini edərik. Cəmiyyətimizə səni yaxından tanıtdırarıq. Və biz də Çağdaş Təhsil Jurnalı olaraq Respublika üzərində apardığımız istedad və bilik sorğusuna görə Goranboy rayon Borsunlu kənd tam orta məktəbinin qabaqçıl və nümunəvi şagirdi Xambudaqova Sevgi Elşən qızını belə bir fəxri fərmanla təltif edirik. Buyur Sevgi, uğurların bol olsun. İnşallah bu fəxri fərman axırıncı yox, axarıncı olsun. Neçə belə uğurlarını kameramız vasitəsilə çəkib cəmiyyətimizə səni yaxından tanıtdırarıq bir daha. Və bizə Sevgi, ata-anan haqqında məlumat verə bilərsən mi? Atanın adı, soyadı, atasının adı, eləcə də ananın. Anamın adı Xəyalədir, Xambıdaqova Xəyalə Cəbi qızı, atamın adı Xambıdaqova Elşən Lətivoğludur. Aha, çox gözəl. Bəs ailədə neçə uşaqsız Sevgi? İki övladsız, bir qardaş, bir bacısız da. Qardaşının adı nədir? İbrahim. İbrahimdir, çox gözəl. Xambıdaqova İbrahim. Aha. Sevgi, kameramız vasitəsilə öz təhsil aldığın Goranboy rayon Bolsunlu kənd 2 saylı tam orta məktəbinin müəllim kollektivinə nə söz verərdin? Söz verərdin necə bir... Çox sağ olsunlar ki, aha, məni belə bir... Şagird yetişdiriblər. Aha. Sən də böyüyüb... Məni yaxşı öyrədiblər də. Aha. Sən də nə söz verirsən, necə bir şagird olasan ki, onlara başını uca tutar. Və başımı uca tutmaların qalarında. Aha, çox gözəl. Biz də sənin təhsil aldığın Goranboy rayon Bolsunlu kənd tam orta məktəbinin, 2 saylı tam orta məktəbinin başda məktəb rəhbəri olmaqla bütün müəllim kollektivini salamlayırıq.
Onlara çox sağ olun deyirik ki, sizin kimi şagirdlər yetişdirirlər. Siz də inşallah böyüyüb, onların da valideynlərinizin də başını uca tutarsınız. Sözü verək Sevgi balanın nənəsi Sahibə nənəyə. Sahibə nənə, buyurun, kameramız vasitəsilə öz nəvənizə ürək sözlərinizi deyin. Mən Əhmədyar Sahibə Səfəralı qızı, Görünbar ayının Bosun kəndində yaşayırıq. Fəxr edirəm ki, nəvəm gələcəyi də uğurlu və parlaq olsun, həmişə ata-anasına layiqli evlad olsun, müəllimlərin də həmişə üzü ağ olsun, nə bilim, bu qədər. Çox sağ olun. Biz də Çağdaş Təhsil Jurnalının komandası olaraq sizə dərin təşəkkürümüzü bildiririk. Belə nəvəniz olduğunuz üçün və eləcə də valideynlərinə və 2 saylı tam orta məktəbinin, Goranboy rayon Bolsulu kənd tam orta məktəbinin 2 saylı. Onlara da dərin təşəkkürümüzü bildiririk ki, belə bir şagirdlər yetişdiriblər. Həmişə olduğu kimi Çağdaş Təhsil Jurnalı öz layihələrini davam etdirir. Biz hal-hazırda Goranboy rayon Qızılhacılı kənd tam orta məktəbinin qabaqçıl və nümunəvi şagirdlərindən biri olan Yusifin ünvanındayıq. Yusif, buyur, özünü təqdim et. Mən Zeynalov Yusif Elxan oğlu, Goranboy rayon Qızılhacılı qəsəbə 1 nömrəli tam orta məktəbin 5-ci sinifində oxuyuram. Aha, çox gözəl. Yusif, məktəbdə ən çox sevdiyin dərslər hansılardır? Azərbaycan dili və həyat bilgisi. Aha, Azərbaycan dili və həyat bilgisi. Bəs ən çox sevdiyin müəllimlərin hansılardır? Yusif, ən çox sevdiyin dərslər hansılardır? Azərbaycan dili və həyat bilgisi. Aha, çox gözəl. Bəs ən çox sevdiyin müəllimlərin hansılardır? Sinif rəhbərim Nahbə müəllim. Aha, çox gözəl. Boş vaxtlarında hansı işlərlə məşğul olursan, Yusif? Etdiyin işlər hansılardır? İdman edirəm. Aha, idman edirsən. Və uğurların var mı? Sənin təhsil aldığın məktəbdə hansısa bir uğurların olub mu? Və yaxud digər, yəni idmanla məşğul olursan aldığın məlumata görə, oradan uğurların var da, səhv etmirəmsə sənə. Nə üzrə qazanmışsan bu uğurları? 2 qat Azərbaycan çempionu və dünya üçüncüsü olaraq. Aha, çox gözəl. Yusif, böyüyəndə kim olmalı istəyirsən? Böyüyəndə... Yusif, böyüyəndə kim olmalı istəyirsən? Arzuladığın peşə hansı peşədir? Polis. Polis olmaq istəyirsən. Çox gözəl. Yusif, polislik peşəsi bilirsən. Özü böyük bir şərəfli peşədir. Ona hər insan qadir ola bilmir. Sən necə ona qadir ola biləcəksən mi? Bə. Onun üçün də nə etmək lazımdır? Müəllimlərinin, təbii ki, müəllimlərinin sözünü dinləmək lazımdır. Və dərslərini yaxşı çalışmalısan ki, polisliyi adın ala biləsən. Bə. Aha, çox gözəl. Yusif, kameramız vasitəsilə öz təhsil aldığın məktəbin müəllim kollektivinə nə söz verərdin? Öncəliklə, bütün müəllimlərimə salam deyirəm və onlara söz verirəm ki, vətənə layiq bir şagird olacaq. Aha, və onların başını uca tutacaqsan, təbii ki. Bizə atan-anan haqqında məlumat verə bilərsən mi? Atam Zeynalov Elxan Sabiroğlu, anam isə Həsanova Ceyhunə Tingıl qızı. Aha, çox gözəl. Yusif, ailədə neçə övladsız? 3. 2 bacı, 1 qardaş. 3 övladsız, 2 bacın var, bir də sən. Bacıların adları nədir? Lalə və Şəbnəm. Lalə və Şəbnəm, çox gözəl. Yusif, özünə hobbi seçmisən mi? Bəli, idmanla məşğul olam. İdmanla məşğul olursan, çox gözəl. Bəs həyatda ideal tutmusan mı özünə? Böyüyəndə necə bir kimə bənzəyəcəksən? Xeyr, fələç bir ideal tutmamışam. İdeal tutmamışsan, aha, çox gözəl. Yəqin ki, fikirləşirsən ki, böyüyüb, savadlı bir şəxs olarsan, özün olmaq istəyərsən yəqin ki. İdealında tutduğun şəxs yoxdur, çox gözəl. Biz də Çağdaş Təhsil Jurnalı komandası olaraq Respublika üzərində apardığımız istedad və bilik sorğusuna görə Goranboy rayon Qızılhacılı kənd tam orta məktəbinin qabaqçıl və nümunəvi şagirdi Zeynalov Yusif Elxan oğlunu belə bir fəxri fərmanla təqdim edirik. Buyur, uğurların bol olsun. Neçə belə nailiyyətlər qazanasan, bu fəxri fərmanlar axırıncı yox, axarıncı olsun. Uğurların bol olsun daima vətənimizin
dövlətimizin başını uca tutasan və biz də Çağdaş Təhsil Jurnalının komandası olaraq sənin təhsil aldığın məktəbin müəllim kollektivinə, eləcə də valideynlərinə bir daha dərin təşəkkürümüzü bildiririk ki, sənin kimi şagird yetişdiriblər, sən də inşallah böyüyüb, onların da bizim də dövlətimizin də başını uca tutarsan. Çox sağ ol. Həmişə olduğu kimi Çağdaş Təhsil Jurnalı öz layihələrini davam etdirir. Biz hal-hazırda Ucar rayonundayız. Ucar rayon 2 saylı tam orta məktəbin qabaqcıl və nümunəvi şagirdlərində biri olan Xədicənin ünvanındayız. Xədicə, buyur özünü təqdim et. Məmmədova Xədicə Cəfər qızı, Ucar şəhər 2 saylı tam orta məktəbin 8 ay sinif şagirdi. Çox gözəl. Xədicə, məktəbdə ən çox sevdiyin dərslərin hansılardır? Azərbaycan dili, riyaziyyat, ingilis dili. Aha, çox gözəl. Xədicə, bizə de görək, yəni ən çox yəni bu dərsləri sevirsən. Hansı səbəblərdən yəni ən çox sevdiyin dərslər bunlardır? Daha çox maraqlı gəlir. Daha çox maraqlı, yəni bu seçdiyin dərslər gəlir. Çox gözəl. Bəs ən çox sevdiyin müəllimlərin hansılardır? İradə müəllimə, Lətafət müəllimə, Mehbarə müəllimə. Çox gözəl. Mehbarə müəllimə. Bu adın çəkdiyi müəllimlərin səndə hansı necə deyərlər hisslər yaradıb ki, hansı sən ürəyində necə bu müəllimlər yer alıb ki, sən onları çox sevirsən? Onlar barədə bizə məlumat verə bilərsənmi? İradə müəllimə Azərbaycan dili müəllimimdir. İlyatafat müəllimə, riyaziyyat müəllimə, Məhbarə müəllimə ingilis dili müəllimimdir. İçərisində daha çox tələbkar, daha çox ciddi olan Mehbarə müəllimədir. Aha, Mehbarə müəllimədir. Çox gözəl. Ən çox sevdiyin, necə deyərlər, ən çox sevdiyin məşğuliyyətin hansı işlərdir? Boş vaxtlarımda daha çox kitab oxumağı sevirəm, rəsim çəkməyi sevirəm bəzən. Aha. Bəs ən, belə deyək də, arzuladığın peşə və sənəd hansıdır? Gələcəkdə kimi olmaq istəyirsən? Kompüter mühəndisi. Kompüter mühəndisi olmaq istəyirsən. İnşallah səni də biz gələcəkdə Çağdaş Təhsil Jurnalının komandası olaraq bir kompüter mühəndisi kimi gələcəkdə səni çəkərik kameramız vasitəsilə bir daha yaxından cəmiyyətimizə tanıtdıraraq ki, bizim Ucar rayonunda belə bir kompüter mühəndisimiz var. İnşallah arzularına çatarsan. Atanın haqqında bizə məlumat verə bilərsənmi? Atanın adı, soyadı, atasının adı, eləcə də ali təhsil alıb mı, almayıb mı o barədə? Atam Məmmədov Cəfər Rafiqoğlu, ali təhsillidir, qaz idarəsində işləyir. Anam Məmmədova Könül İlham qızı, evdar xanımdır. Aha, çox gözəl. Ailədə neçə övladsız Xədicə? Üç. Üç övladsız. Neçə qardaş, neçə bacı? İki bacı, bir qardaş. Aha, çox gözəl. Qardaşınız da balacaqda sizdən? Bəli. Aha, çox gözəl. Hobbin. Özünə hobbi seçdiyin bir nəsə var mı, Xədicə? Kitab oxumaq, məsələ həll eləmək. Özünə hobbi, onu seçmisən. Çox gözəl. Həyatda idealın, həyatda idealda tutduğun bir şəxs var mı? Leyla Əliyeva. Leyla Əliyeva, vice prezidentimizdən. Aha, çox gözəl. Biz də Çağdaş Jurnal komandası olaraq bir müddət öncə yadına gəlir sənin təhsil aldığın məktəbdə olmuşduq. Oradan şagirdlər arasında sən seçilmişdin. Hal-hazırda sənin haqqında jurnalımızda məqaləni vermişdik. Biz hal-hazırda sənin haqqında fəxri fərman tərtib edəcəyik, hazırlamışıq. Sənin inşallah bundan sonra da uğurların bol olar, bu fəxri fərmanların davamı, yəni geniş olar da, belə deyək, artıq olar. İnşallah axırıncı yox, axarıncı olar. Biz də Çağdaş Təhsil Jurnalı olaraq Respublika üzərində apardığımız istedad və bilik sorğusuna görə Ucar Şəhər 2 saylı tam orta məktəbin qabaqçıl və nümunəvi şagirdi Məmmədova Xədicə Cəfər qızını belə bir fəxri fərmanla tərtif edirik. Xədicə,
Uğurların bol olsun, valideynlərinin, müəllimlərinin başı uca tutasan. Xədicə, kameramız vasitəsilə öz təhsil aldığın iki sayılı, Ucar şəhər, iki sayılı tam orta məktəbin, başda məktəb rəhbəri olmaqla bütün müəllim kollektivinə nə söz verərdi? Necə bir şagird olacaqsan ki, onların başını uca tutacaqsan? Oxuduğum iki sayılı tam orta məktəbin bütün müəllim kollektivinə, eləcə də sinif rəhbərinə öz təşəkkürümü bildirirəm. Daha çox öz dərslərimə daha ciddi yanaşacağım. Aha, öz dərslərinə daha ciddi yanaşasan, necə bir şagird olacaqsan? Daha diqqətli, daha savadlı bir şagird olasan, onların da başını uca tutasan. İnşallah biz də Çağdaş Təhsil Jurnalı komandası olaraq sənə arzu edərik ki, nailiyyətlərin bol olsun, gələcəkdə ali məktəblərinə qəbul olasan, öz biliyinlə qəbul olasan və necə deyərlər, neçə bir nailiyyətlərini inşallah biz də kameramız vasitəsilə çəkərik, kameramız vasitəsilə səni tanıtdırarıq inşallah. Biz də Çağdaş Təhsil Jurnalı komandası olaraq sənin təhsil aldığın 2 saylı, Ucar şəhər 2 saylı tam orta məktəbin başda məktəb rəhbəri olmaqla bütün müəllim kollektivinə salamlayırıq burdan və onlara çox sağ olun. Deyirik ki, sənin kimi şagirdlər yetişdiriblər, sən də inşallah böyüyüb valideynlərinə, müəllimlərinə, vətəninə bir layiqli bir övlad olarsan və onları bizim başımızı uca tutarsan. Çox sağ olun. İndi isə sözü verək Xədicə balanın nənəsinə, Gülbəs nənəyə. Gülbəs nənə, buyurun özünüzü təqdim edin. Mən Məmmədova Gülbəs, Musa qızı, Xədicənin nənəsiyəm. Arzu edirəm ki, Xədicə ali məktəbə girsin, yaxşı uğurları olsun, fəxrimiz olsun, fəxr eləyək. Ali məktəbi qutarsın, fəxr eləyək onunla, yaxşı olsun, əlaçı olsun. Çox gözəl. İndi isə sözü verək Xədicənin anası Könül xanıma. Könül xanım, buyurun özünüzü təqdim edin. Mən Məmmədova Könül İlham qızı, Xədicənin anasıyam. Xədicəyə uğurlar arzulayıram. O gün olsun inşallah universitetdə yaxşı bal toplasın, həmişə başımız uca eləsin. Həmişə baxıb fəxr eləyək Xədicəyə, uğurlar bol olsun. Çox gözəl. Biz də Çağdaş Təhsil Jurnalı komandası olaraq sizə minnətdarlığımızı bildiririk. Ki, belə bir övladınız olduğu üçün inşallah nailiyyətləri bol olar. Biz də kameramız vasitəsilə nailiyyətlərini çəkib bir daha yaxından cəmiyyətimizə tanıtdırarıq Xədicəni. Olduğu kimi Çağdaş Təhsil Jurnalı öz layihələrini davam etdirir. Biz hal-hazırda Ucar rayonu 2 saylı tam orta məktəbinin şagirdi Elcanın ünvanındayıq. Elcan, buyur özünü təqdim et. Mən İsrafil oğlu Elcan, Zamir oğlu. Ucar şəhər 2 nömrəli tam orta məktəbin 9 sinif şagirdi. Çox gözəl. Elcan, məktəbdə ən çox sevdiyin dərslər hansılardır? Azərbaycan dili, riyaziyyat, ingilis. Azərbaycan dili, riyaziyyat və ingilis dili. Çox gözəl. Bu fənlər sənə necə yəni təsirat yaradıb ki, ən çox bu fənləri sevirsən? Həm müəllimələr yaxşıdır, yaxşı dərs keçir. Yaxşı dərslər keçirlər. Bəs ən çox sevdiyin müəllimlərin kimlərdir? Elçin, məktəbdə ən çox sevdiyin müəllimlərin hansılardır? Azərbaycan dili müəlliməsidir, İradə müəllimə. Riyaziyyat müəlliməsi, Lətafət müəllimə, İngilis və Mehbar müəllimə. Aha, çox gözəl. Elcan, bizə deyə bilərsən mi, bu müəllimlərini necə deyərlər, necə, yəni ən çox sevdiyim müəllimlərindir. Bunlar sənə necə qayrı göstərib ki, sən həmən bu müəllimlərini ən çox sevirsən? Yəni, dərs keçməyinə görə çox yaxşı dərs keçir, insan yaxşı olan dərs qabılıyır. Çox gözəl. Elcan, həyatda idealın kimdir? Kimə bənzəmək istəyirsən böyüyəndə? Kim kim olmaq istəyirsən? Heç kimə özün. Özün olmaq istəyirsən. Çox gözəl. Elcan, bizə de görək. Elcan, böyüyəndə hansı peşəni seçimsən ki, həmən peşəyə yiyələnəcəksən? Polis.
polis olmaq istəyirsən. Çox gözəl. Polislik peşəsi özün bilirsən, özü böyük bir şərəfli peşədir. Hər insan ona nail ola bilmir. Sən necə oxuyacaqsan, necə olacaq həmən peşəyə sahiblənə biləsən? Necə olmalısan daha doğrusu? Çalışacağım ki, çox yaxşı oxuyam. Aha. Universitet qutarına qəbul olun. Çox gözəl. Elcan, bəs sən bizə de görün, ailədə neçə övladsız? İki övladsız. Neçə qardaşın var, bacın var? Bacım. Bacın var. Bacının adı nədir? Duygu. Duygu, aha, çox gözəl. Bizə atan-anan haqqında məlumat verə bilərsənmi? Atanın adı, soyadı, atasının adı, ali təhsilli midir, təhsilsizdir mi? Və yaxud hansı ixtisasla məşğuldur? Hansı sahə üzrə çalışır? Atanın adı İsrafilov Zamir, Fazilovlu. İndi hal-hazırda Aztelekomda işləyir. Aha. Aztelekomda işləyir. Çox gözəl. Bəs ana haqqında? İsrafilova Cömert Çingiz qızı. Ali təhsillidir, amma hal-hazırda işləmir. Evdar xanımda hal-hazırda. Aha. Elcan, kameramız vasitəsilə öz təhsil aldığın 2 saylı tam orta məktəb, Ucar rayon 2 saylı tam orta məktəbin müəllim kollektivinə nə söz verərdin? Necə bir şəxs olacaqsan ki, onların başını uca tutacaqsan və vətənimizə layiq bir övlad olarsan inşallah. Necə bir şəxs olacaqsan ki? Çalışacağım ki, müəllimlərin başını, valideynlərin başını necə deyim? Uca tutasan. Uca tutum. Aha. Vətənlə də layiqi bir insan olarsan inşallah. Biz də səni gələcəkdə çağdaş təhsil komandası olaraq bir polis kimi kameramız vasitəsilə çəkərik, yaxından cəmiyyətimizə tanıtdırarıq ki, bizim Ucar rayonunda belə bir polisimiz var. İnşallah Allah arzularına yetirsin və biz də çağdaş təhsil komandası olaraq sənin təhsil aldığın Ucar rayon 2 saylı tam orta məktəbin başda məktəb rəhbəri olmaqla bütün müəllim kollektivini buradan salamlayırıq. Onlara çox sağ olun. Deyirik ki, sənin kimi şagird yetişdirirlər. Sən də inşallah böyüyüb onların başını uca tutarsan, eləcə də atanın, ananın fəxri olarsan inşallah. Və biz də Çağdaş Təhsil Komandası olaraq Respublika üzərində apardığımız istedad və bilik sorğusuna görə Ucar rayon 2 saylı tam orta məktəbin qabaqçı və ümumiyyəvi şagirdi İsrafilov Elcan Zamir oğlunu belə bir fəxri fərmanla tərtif edirik. Buyur, uğurların bol olsun. Bu fəxri fərman axırıncı yox, axarıncı olsun. Neçə belə nailiyyətlərini inşallah çəkib yaxından səni cəmiyyətimizə tanıtdırarıq. İsə söz verək Elcanın atası Zamir müəllimə. Zamir müəllim, buyurun özünüzü təqdim edin. İsrafilov Zamir Fazilovlu, Ucar rayon telekommunikasiya qovşağının rəisi işləyirəm. Mən ilk öncə bir məsələni qeyd edeyim. Bu verilişin formatı, bunun, bu, ümumiyyətcə bu verilişi, bu layihəni həyata keçirənlərə öz təşəkkürümüzü bildiririk. Ən əsası ki, bugünkü vəziyyətdə, bu pandemiya dövründə bu insanlar gəlib burada yerlərdə, bu belə bir şagirdləri, belə bir istedadlı insanları, şagirdləri, tələbələri tapıb həyata, ərsəyə çıxardıb bunlarla məşğul olurlar. Əsas birinci növdə məqsəd budur ki, hər bir evlad çalışdığı peşə üzrə, ixtisas üzrə, yönləndirdiyi peşə üzrə, ixtisas üzrə bilik və bacarığını göstərmək. Çox sağ olun, sizə də minnətdarımızı bildiririk. Gəlib bu cür layihələri hazırlayırsınız, təşkil edirsiniz. Sizə uzun ömür, can sağlığı. Bütün bu valideynlərin, mən həyatda arzum odur ki, hər bir valideynin boya başıqda çatdırdığı, əziyyət çəkdiyi ki, bu evladının bugünkü gününü görsün. Hər bir valideynə başda ümumiyyətlə elə hamımız olmaq şərtindən ki, bu vəziyyətdə siz ki gəlib bu layihəni həyata keçirdisiniz, sizə uzun ömür, can sağlığı arzulayıram. Gələcəkdə də sizə işlərinizdə müvəffəqiyyətlər arzulayıram. Çox sağ olun, müəllim. Biz də Çağdaş Təhsil Jurnalı komandası olaraq sizə dərin təşəkkürümüzü bildiririk ki, belə bir övlad yetişdirirsiniz. Redaksiyamızın adından minnətdarlığımızı bildiririk. Çox sağ olun, qardaş. Minnətdarım, çox sağ olun. Həmişə olduğu kimi Çağdaş Təhsil Jurnalı öz layihələrini davam etdirir. Biz hal-hazırda Ucar rayon 2 saylı tam orta məktəbin şagirdlərindən biri olan Mənsumə və Məhəmmədin ünvanındayıq. Məhəmməd burada olmadığına görə Mənsumə balamız çıxış edəcək.
Məhəmməd yarışlara qatıldığına görə, idmanla əlaqədar yarışlara qatıldığına görə, burada olmadığına görə biz onu sizə təqdim edə bilmirik. Bacısı çıxış edəcək və öz adından və qardaş adından inşallah bizə məlumatlar verəcək. Məsumə, buyur özünü təqdim et. Mən Əliyeva Məsumə Cümşid qızı, 2 nömrəli məktəbdə oxuyuram. 11-ci sinifə keçdim. Aha, çox gözəl. Məsumə, məktəbdən çox sevgili dərslər hansılardır? Azərbaycan dili, riyaziyyat, ingilis dili. Azərbaycan dili, riyaziyyat və ingilis dili. Çox gözəl. Bəs ən çox sevdiyim müəllimlərin kimlərdir, Məsumə? İlahə müəllimə, Rəsmiyyə müəllimə, Zülfiyyə müəllimə, Rəcəf. Aha, çox gözəl. Məsumə, özünə bir peşə seçmisənmi? Böyüyəndə kim olacaqsan? Hansı sahəyə yiyələnəcəksən? Model olmaq istəyirəm. Aha. Belə incəsənətlə məşğul olmaq istəyirəm. İncəsənətlə məşğul olmaq istəyirsən. Çox gözəl. Məsumə, həyatda idealın kimdir? Kimə bənzəmək istəyirsən? Yoxdur. İdealında tutduğun şəxs yoxdur, özün olmaq istəyirsən, yəqin ki, təbii ki. Bizi atan haqqında, qardaş bacıların var mı? Atan haqqında, qardaş bacı haqqında, ana haqqında məlumat verə bilərsən mi? Qardaş Əliyev Məhəmməd Cümşid oğlu, o da 8-ci sinifə keçdi. Aha, çox gözəl. Futbolçu olmaq istəyir. Aha. Ya, bu qədər. Futbolçu olmaq istəyir. Atan haqda, atanın adı, soyadı? Əliyev Cümşid Zümrü doğulu. Məsumə, bizə atan haqda məlumat verə bilərsən mi? Atam Əliyev Cümşid Zümrü doğulu. İşləmir. Fərdi təsərrüfatla məşğuldur da yəqin ki. Aha, çox gözəl. Məsumə, kameramız vasitəsilə öz təhsil aldığın 2 nömrəli məktəbin müəllim kollektivinə nə söz verərdin? Necə bir şəxs olacaqsan ki, böyüyəndə onların başını uca tutarsan, valideynlərinin başını uca tutarsan, necə bir şəxs olacaqsan? Necə oxuyacaqsan, necə bir şəxs olacaqsan ki, onların da başını uca tutacaqsan? Yaxşı oxuyacağım, təbii ki. Vətənimizə inşallah layiq övlad olarsan, Məsumə, buradan da sənin təhsil aldığın 2 nömrəli Ucar rayon, 2 nömrəli tam orta məktəbin, başda məktəb rəhbəri olmaqla bütün müəllim kollektivini buradan salamlayırıq. Onlara çox sağ olun, deyirik ki, sənin kimi, qardaşın Məhəmməd kimi şagirdlər yetişdirirlər. Allah onların canı sağ etsin və onlara buradan minnətdarlığımızı bildiririk. Çox sağ olun, deyirik ki, sizin kimi şagirdlər yetişdiriblər. Eyni anda isə valideynlərinizə minnətdarlığımızı bildiririk. Və bizə qardaşın haqda, qardaşın hansı idman növü ilə məşğul olur? O haqda bizə məlumat verə bilərsən mi? Qardaşın futbol və karate ilə məşğul olur. Futbol və karate ilə məşğuldur, aha. Neçənci yerlər olub sənin qardaşının? İkinci yer. İkinci yer, birinci yerə çıxıb mı? Xeyr. Birinci yer tutmubdur, ikinci yeri var. Aha, çox gözəl. İnşallah birinci yerlərdə tutmaq da ona nəsib olar. Bir müddət sonra inşallah kameramız vasitəsilə qardaşının da uğurları, nailiyyətləri bol olar. Yaxından onu da çəkərik, cəmiyyətimizə tanıtdırarıq. Hər ikinizi də. Və sonda olaraq biz Çağdaş Təhsil Jurnalı komandası olaraq Respublika üzərində apardığımız istedad və bilik sorğusuna görə Ucar Şəhər 2 nömrəli tam orta məktəbin qabaqcıl və nümunəvi şagirdi Əliyev Məsumə Cümşid qızını belə bir fəxri fərmanla tərtif edirik. Uğurların bol olsun və Ucar Şəhər 2 nömrəli tam orta məktəbin qabaqcıl və nümunəvi şagirdi Əliyev Məhəmməd Cümşid oğlunu da belə bir fəxri fərmanla təqdim edirik. İnşallah bunu qardaşına çatdırarsan bizim tərəfimizdən, inşallah gələcəkdə də onu da, səni də ziyalı bir şəxs kimi kameramız vasitəsilə çəkərik, yaxından cəmiyyətə tanıtdırarıq. İndi isə sözü verək Məsumənin və Məhəmmədin nənəsi Dursun nənəyə. Dursun nənə, buyurun özünüzü təqdim edin. Mən kameramız vasitəsilə. Dursun İskəndər qızı, 1949-cu il təvəllüddür. Nəvəm Məsumə və Məhəmmədlə fəxr edirəm.
onlara can sağlığı arzulu eləyirəm. Onlara yaxşı, layıqlı evlad, vətənə layıqlı evlad arzulayıram. Dərslərində müvəqqədiyyətlər arzulayıram. Arzum budur ki, onlar məktəb, orta məktəbi əla qiymətlərlə qutarsınlar və ali məktəbə qəbul olsunlar. Ali məktəbdə yaxşı ürəkləri istəyən kimi məktəblərin oxuyub atalarına layıqlı evlad olsunlar. Aha, çox gözəl. Bizdə Çağdaş Jurnalının komandası olaraq sizin kimi nənələrimizə və Məsumənin, Məhəmmədin atasına dərin təşəkkürümüzü bildiririk ki, belə bir şagirdləri yetişdiriblər. İnşallah onlar da böyüyüb, sizin də elə vətənimizin də, bizim də başımızı uca tutar. Ziyalı bir şəxs olar, biz də gələcəkdə kameramız vasitəsilə onları bir daha çəkib cəmiyyətimizə tanıtdırarıq. Minnətdarlığımızı bildiririk.